ARB TV-də yayımlanan söhbət və proqramına qonaq olan tanınmış müğənni Manaf Ağayev açıqlamaları ilə gündəmə səs salıb. O xalas xəbər verir ki, Manaf verilişdə dostlarına etdiyi yardımlardan danışarkən kişilik insanın genində olmalıdır kəlməsi ilə diqqətləri öz üzərinə çəkib. Dəfələrlə olur ki, bir də bu insana kömək etmərəm deyirəm, amma yenə də edirəm. Kişi doğulanda kişi olur, sonradan kişi olmur. İnsanın genində olmalıdır. Bir dəfə ətrafıma dostlarım yığılmışdı. Atam da görüb dedi ki, yenə yığmışam onları başına. Dedim ki, ay ata, sənin dostların yaxşıdır, mənimkilər pis. Atam da dedi ki, oğul, onlardan sənə dost olmaz. Mən onların kimin oğlu olduğunu, necə bir insan olduqlarını bilirəm. Sonradan böyüdüm, gördüm ki, atam düz deyir. Kişilik məşq etməklə olmur. Mən insan tanıyıram ki, çox kasıbdır, amma qüruru var. Bir dəfə də olsun deməyib ki, problemim var. Özüm hiss etmişəm və ona Vaz 2107 avtomobilini bağışlayıb dedim ki, al, sən buna layiqsən. Mən dostlarıma belə dost olmuşam.